Allah'ın adıyla bu arz selam hizmeti tamuşagiran aziz. Bu celese biz der muradi o meritçilikler ki der rabıta ba sonsuzluktu ve uşağ olmamazlıktu hizmetize söhbet edeceğiz. Ve necir o hasteler ki bu müşkülleri vardı berresi olacaklar ve meritçilikleri derman olacak hizmetize metalibi diyeceğiz. Kolen o bir kişi var ki toy eller ve izdivac eller ta ege bir ile tabi yani pişkirleri olması, kabağını almasılar ve iqdam eləsələr uşaq olmağa, əgər bir ildən sonra uşaq olmasın, bu ehtimal vardı ki, bunlar da bir sonsuzluq üz veribdi. Və məmulən camələrdə 15% mümkündür ki, zorcularda, yəni o arvad kişilərdə ki, toy elirlər, mümkündür bu ittifaq düşə. Və vaxtı ki, bu ittifaq düşdü, görək kişi məmulən gedə bir uroloq həkiminə müraciə eləyə və qadın da bir arvadlar mütəxəssisi ki, qadınları mayın ilə müraciə edirlər. Çünki illəti ki, sonsuzluqda vardı, 50% ehtimalı var kişidən ola və 50% ehtimalı var qadından ola. Və bir kişi ki, müraciə edir bir dənə mütəxəssisi böyrəgə və dərvağa uroloqa, uroloq ki, o bir dənə kişini mayın edir, neçə nöqtəyə diqqət edir. Bir budur ki, bunun bir sıra naxoşlarından sual soruşur. Bir budur ki, aya sabığı dava nə məsrəf edibdir, aya sabığı kemoterapi olubdir, olmayıbdir, mədən araçılığına saymetidin yeyib, yemeyibdir. Çünki bu davalar mümkündür ki, əsəratı, pis əsərləri ola kişilərdə. Dənə uroloq mayın edir, dənə kişinin xayalarını mayın edir, beyzələrini və görür ki, onun sayızı, əndazəsi nə əndazədədir. Əgər xırda olmuş ola, palacı olmuş ola, məsələn 4 cm, 3 cm-dən az ola, bu ehtimal var ki, xayaları beynən gedibdir və zəiflik ondan üz verə bilər. Və mühüm budur ki, genə orqanhayı digər ənzək kişiliğində mayın edir ki, bəzmə görən alət tənasulunun kişinin alətində o dibdən dəligi vardır ki, bu iradlı problemdir. Və həmçinin bəzmə o damar ki, o nütfən spermləri xayadan aparır ki, məcariyə intiqal verə, orada mümkündür bir bağlıq ola və ya bəzən anadan olma olmuyor. Və ya sabığı bəzi kişilərdə mümkündür ki, bir qabaqdan bir infeksiyaz tutula, qonorədən, klamidiyadan ki, bu naxoşluqdur ki, ayrı bir arvaddan bir zaman irtibatı olmuş ola, bir yaşayışı olmuş ola, mümkündür ki, bu ittifaq üz verə və əgər tez dərman olmaya, bahis olur ki, bu mərkçilik naxoşluq qalır və o lülələr ki, xayanın üstündə var, zərif bir lülələrdir və çox nazikdir, mümkün də ola bağlı ola, bədən bahis ola ki, spermlər intiqal tapmıyor və bahis ola ki, kişi bu qol məruf sonsuz ola və uşağı olmuyor. Və ayrı xəstəlik ki, çox mühümdür ki, kişilərdə vardır, bimari varikoseldir. Varikosel yəni damar genləşmədir ki, kişilərin xayalarında olub ki, 40% olar ki, uşaqlar olmur kişilərdə bu mərkçilik vardır. Və cavanlarda şahidi çoxdur və vaxtı bu kişi sərpa dayan, ayaq üstə dayanını görür ki, bir sürü damarla genləşmə xayasında, kisəsində vardır. Ki, bunlar görək mikroskopik cərrah ola, yəni əməliyyat olanda ilk mikroskopik behtərdir, ərcəhdir. Çün adlı rəviş əməliyyat olanda 30% mümkün duvardan göyərə, vəli mikroskopik ola 1%-dən aşağı mümkün duvardan göyərə. Odur ki, bir mühüm problemdir ki, hətmən görək bilindi, görək əməliyyatdan rəf olur. Ki, bir balaca əməliyyatı sərpa idi, ayaq üstədi bir günlük işi olur. Və ayrı naxoşluqdan ki, mümkündür ki, bahis olur ki, uşaq olmaya, odur ki, xayalar qala qarında uşaqlıqda və görək uşaqlıqda tez əməliyyat olar ki, bunlar nicat verilir. Vaxtı ki, bəs bu bərrəsi oldu, bu işlər oldu, əgər bu müşkilatlar kəşf oldu, görək ki, əməliyyat ola və düzələ və bəzi mərkçiliklər vardı ki, bunlar görək ki, məsələn, yoğunluqdur, piyliqdir, görək arıqlayırlar bunlar, meyvə, səbzi bunlardan çox yələr və bunlar görək siqarə qət eləyələr, pivə, alkohol zad az içələr, yasayla qət eləyələr. Bir sürü davalar ki, bəzən lazımdır bunlara təqviyyət verilənə və həmçinin əgər bunlara cavab verməyə, bir pişdəftə rəvişlərdən ki, əkmaqdır, o işlərə iqdam olunur ta bunların ispirmələrindən
və qadınlarından bu qul maruf əkilə və uşaq o rəvişhay ayrı rəvişlərdən ki, istilah dəstgahdan olur, uşaq dünyaya gələr. Gələn görüşə qədər sizi Allaha tapışdırıram.